Derya şahabçılar, köl havzılar kurup ketti. Payansız teklimakan kumlıqı Kitik şehrini tök tarafından barğansırı korşap kilişki başladı. Bu şehir özünün ilgiriki hayvetlik tüsünü bütünle yokatkan. Onun etrafı da burunki kökül meydanlık, çimen zarlıktan emdi kılçımı eser kalmagan idi. Köşmü kum neçi yüz çakırım kilinlikteki kuyup toğraklarını besip, kurutup, bütünle yok kılgandın kiyin, yeni devamlık şehri kitik tarafki karıp ilgirlep besip kiliyi verdi. Rahimsiz, akar kum öz yolu da aldığı fıçırgan san sanaksız derya şahapçılarının kinini tindirip tüzlep bolgandın kiyin, mervayittek pakırap köründüğün zümret köl havzılarını mı tindirişki ülgürgen idi. Burunki meşhur bulaklarının közü itilip, endi zade su çıkmaz bolup kalgan idi. Yaylaq turmuşi güllengen vakitlerde ademler mal padılarını suğuruş üçün kazgan çoğun kuduklardan başka su mendesi asasen üzülgen idi. Şehir sepilinin etrafıdaki sarguş kum dönlerinin yukarı terpidin asta sokuvatkan kuruk çöl şamılı da irganşıp duruşkan ert yazda ösüp yaz başına başlanmay turupla ussuzluktan huddi kağdalgandak kurup ketidigan çöl üsümlüklerini o yer bu yerlerde çokçuyup turgan pakar pakar gümbezle ve seğiz topudun kandap selingan küzetçi tur munarlarının arısının andı sanda çilik durgulu bulatdi. Yıl adetkiden tekimi yaman kelgen idi. Bu yıl yöl yığın zadılı aynımay turvaldı. Asmandın yerge bir tamçımı yamğur tamçımıdı. Kağcırap ketken yerlerden topçan asmanga pukırap kütürlətdi. Şehir ketkinin burunki avat makallı qəşəmətidin heç nimi kalmıgan, koça güzərlərdə tüzük adam körünməydi. Yaş, kıran adamla apet dastıdın ətrapdiki şehir yazılarga və başqa yurt aymaqlarga can saqlaş üçün sersan bulup çıxıp ketişgən idi. Şəhərdə saplı digidək ağırıq sılaq, iyi çaqsız qeyri-çöri kişilər qilişqan idi. Bugün cümə idi. Adət boyuca çoğ ölümə Şeyhül İslam Məvlana Şeyh Cəlalıdın ketiki cəmə məscididiki cümə namızıqa imamlıq qıldı. O namaz xallarga başlamçılıq qılıb cümə namazının bütün pəriz, sünnətlərini toluq bəca kəltürgəndən keyin vəz eytiş üçün münbər üstəgi çıxdı. Bu çağda talada qum arlaş qərbi cənub şamılı çıxvatatdı. Zəyür Şah, mini və minin barlıq həmdəmçi yaranlarımını bəlgilənən sürük içində şəhəri ketikdən çıxıb ketişgə əmir qıldı, dedi o. Andın sözdün toxtab namaz xallarga bir qur nəzər selib çıxdı. Bugünkü cümə namızı kəlgənlər, ötkənki cümə namızı kəlgənlərdən köp az idi. Mən, ketimən, dedi Məvlana Şeyh Cəlalıdın ketiki. Allahın qarğış təkkən, bu şəhristandın çoxum ketimən. Biznin abayi əcdadımız Məvlana Şücaidin, Məhmud Məvlana Hafizidin, Kəbri Buxari həzrətlərinin inisiydi. Məvlana Hafizidin Kəbri mücdəhidlərinin ən axırqılardan bulub, onlardan keyin mücdəhidlər payda olmabdı. Hicriyə 617-ci ili Mahi Muharrəmnin tuncu günü Çingiz istilasının talabıdı da buğra uluqlarını seğinibdi. Çünki Çingiz xanın adeti şundaq idi. Şundaq qılıb Məvlana Hafizdin Kəbürini şehit qıbdı. Məvlana Şücahiddin Məhmudni öy vaqları bilən billə qoşub köçürüb, Qaraqumğa apırıb ulduraqlaşdırıbdı. Məvlana Şücahiddin Məhmud Qaraqumda vapat bubdu. Andın Qaraqum xarab bolğanda Məvlana Şücahiddinin oğlu Xotan bilən Turpan arlıqıdki bir uluq şəhər Kitik şəhərgi köçüb kəbdi. Şunda qılıb, bir neçə əvlad mücahid şəhri ketiklərini izçil türdə müşriklik və qumraqlıqdan qol üzüb İslam hidayetini qubul qılışqa dəvət qılıb kəbdi. Pekir Cəlalıdın ketikmü aşı uluq xanidan kişilərinin axırqısı bulur mən.
ey Allah'ın bendleri, mən sizlərgə sansız qıtım vəz nəsiyyət qılğan mən. Bıraq, heç birinla nəsiyyətim gə kirmidinla. Hətta Zəhir Şahmı ruhaynilər üçün ən yaxşı cay məscid və uluq öyünün otursud ki, mihrabdır. Dərvişlər üçün ən yaxşı cay xanıqanın bir bulumudur. Sopilar üçün ən yaxşı cay ayaq kimi silinğən tapsıdır dəb minin dəvidim gə könmüdü. Hətta mini şəhəri ketikdən qoğlaşqa pərman düşürdü. O sözləvətib, özünün vəz nəsiyyətinin təsirini bilib bəqiş üçün arılab-arılab vəz nəsiyyət anlıqıcılarının hər birinin çırayıqa zənsilib, onlarının çıray ifadəsini küzdətdi. Mənə əmdi, mənə şundaq məlum buldu ki, dedi o sözünü davamlaşdırıb. Allah talanın bu şəhəri ketikə çoxum Çoğun bir bala qaza əvədidir. Qum borunun 7 keç gündüzdən beri toxtumağalıqı manı şunun bişartıdır. Şuna Allah taahladın Zəhir Şahının pərmanı sübtidə mana bu şəhri ketikini tərk etiş haqqıdə bişarət boldu. Ey qumrah bəndilə, agah bolğay sizlər ki, bu minin sizlərə ən axır qıqıdım vəz etişimdir. Rozi qarımının buzulışı, şəhəri ketikdən həydilişim, yürükümgə tügmən peş patqandak ornab kətdi. Mən bu günahi əzimgi patqan şəhərdən ketimən. Şunu ufqub qalqay sizlər ki, mən kətkəndin kiyin asmandın qum topu yağıdı. Allahın qəhri qəzibidin yaralğan bu topan balası şəhəri ketikni vəyran qılğısı. Asmandın qum yığıb şəhəri ketik əhligə Əcəl şərabi içirir. Zəhir Şah təxid mülkidən ayrılıb, özü ömrü qurbətdə, yalğızlıqda və müşkilat muhtaclıqda ötür. Mən əmdi sizlərdən ruxsat tiləymən və sizlər bilən xoşlaşımən. Bunundan keyin bizgə didarlışış qiyamətdə baqi bolğusudur. O, vəzini tügətkəndin keyin mundardan düşdü də, Xuddi məscid içirki çoxan silişib yığılışıvatqan namaz xallarının nalı pəriyatlarını anlamıqandək, appaq saqqallırğa közlərdən müldürləb aqqan yaşlarını sürtüşüvatqan bovaylarını körmüyəndək və uşidin kitib yıqılıvatqan taqvadarlarını bilməyəndə qılıb, dişini tik tutqınıcə cəmənin işigidən çıxıb kətdi. Bu çağda bir quruh adam onun arqısıdın əgişib məndi. Bu adamlarının arısı da onun 10 yaşlıq oğlu Ərşidin deyən qocizadisi, şagird yaralıri və məscidinin məzini Şeyx Sahabidin mu bar idi. Bugün müsəlmanlar cümə namazıdan yanğandan keyin bir neçə buvay dərtləşib oturuş üçün adət boyunca yenə şəhər otursudiki meydanğa yığıldı. Onlar qumnun üstügilə yanbaşlap oturuşdi. Bu buvaylarının içində bəziləri eğir qurğaqçılıq apti yüz bərgən Muşu 10 yılının mabeynidiki eğir küllərinin həsrətlik palakətləri toğrısıda dərt ələmlərini töküsə, bəziləri rozğarlarının eğir müşəqqətləri üstüdə zarılınabdi. Yəni bəziləri ölməknin üstügi təpmək digəndək, Muşu yıllardın buyan kilvatqan uruş, yığa talabətləri üstüdə sözləb toxtumaydı. Başqa birləri bolsa, apətdən qıçıb, yaqı yurtlağa baş ilib çıxıb getişkən qoyun qeyrindaşları toğrısı da köyüb pişib sözləydi. Barğansırı küçüyüvatqan quruq çöl şamılı qum topulanı uçurub əkilib, olturğanlarının yüz közlərgə uraddı. Külrən asman bara-bara çan tozan bilən qapılınıb, xuddi apət yüz berdiğanlıqıdın dirək beri vatqandək köngülsüz bir mənzirini peyda qılmaqda idi. Mündaq 10 yıllab üzülmək qurğaqçılıq bolğanını şu kəmgicə ya körgənmə əməz, ya anlıqanmə əməz idiq, dedi yeşi yüzdün aşqan qanşarlıq bir boy. Tənridin su-su dəb tiləb, asmanğa igiz kötürgən qollarımızğa asmandın qar yamğur urnığa aq qum yaqqını nemisi. O sözləvitib pat
patla çang basqan şalan aq saqılını silap qoyatdı. Bu çağda onun bilen tengdimetlik yeni bir boğay onun sözüge lokma silip koşum çıkıldı. Rast eytsen Niyaz Kerizek, 100 yaş kırgıca bizden bu beşimizden nemiş ötmedi deysen, biz körmegen anlamagan iş kaldı mı? Taqo yelidiki açarçılıkını mı kördük? Tunguz yelidiki qahatçılıkını mı kördük? Hatta Baris yelidiki çoğun yığınını mı kördük? Ama hayatlık yıldızımız üzülmektiken, ta hazırgıca ölüp ketmey sağ salamet kilitibdimiz. Bırak azraq mı yağmur yağmıgan bundaq əzgüsüz yıllarını onumuz turmaq, hatta düşümüzdü mü körgen əməsimiz? Elbette bu bir bala kazanın alameti emesmikin. Cami Mescidinin imami Şeyhul İslam Mevlani Şeyh Celaleddin Ketikinin eğitişçe kızıl kıyamet yıkılaşkanda yeryüzüden berket kaçarmış. Berket kaçkandın kin asmandın yerge yamğur yığışının urnığa kum topu yığıp zımınni kum bisip gitermiş. O sözlevitip kum kırıp kızargan yaşangu közlerini kilin kadak baskan kolunun dümbisi bilen ertip koydu. Onun bu vahimlik sözlerini anlayan Niyaz Kerizek boğayının koruk baskan yağak yüzleri pürüşüp, yapılaq burnunun töşükleri kerilip ketti. Mana sen mi anlapsan, sarmusak, eytay desem gep bular, etmay desem dert bular digendek, el içi de tanırdan kokmaydıgan azgulla, huddi sögetnin şehiği konugan kuşkaşta köpüyüp ketti. Dedi o közlerge lık yaş elip, alem, Оңтай тоңтай болып, ер жаханны топан баласы қаплыған бұл күллерді бізлердек бичара қары бұдын өзлерінің бешігі күшкен күлпәтінің зұлымығы чиди алмастын, отлық тілідің чексіз пиған надамет ялқыны көтірілмекті. Әлхал, бұл тәндікі жанды му ішенч қалмығыл тұрды. Bu çağda Registan'ın kün bitiş tərpidiki cami kötüsüdün pəşlərini biligi qıstırıb, postek tumuğunu koludu kötürüb alğan bir adam ularga qarab udul yügürüb kəldi və Hay, köpçilik, anıldınlar mı? Asmandın topan balası yağarmış. Müslümanların məscidinin imami Mevlani Şeyh Celaleddin Ketiki digən bu qarı baxşı bugün məsciddə şundaq dəb sözləb demiş. Dəb faqırdı, hasırab hömüdəb turub. Bu gepni her kim özüçi düşendi. Ya kök tanrı, karı bakşının topan balası hakkıdaki etkalları rasmikin? Mevlani Şeyh Seyidi Ketiki hergiz yalgan sözlümeydi. Eğer o birer niminin şəbsini sezmise, bikardın bikarga bundak vahimi terip yürermidi? Hürmetlik padişahımız Zehir Şahmu ordusunu iki tümen tögege artıp kereyağı köçüşki perman berip demiş. El yurt padişahsız kalsa, memleket bitçit bulup, halık tozup ketmendu. Alım adı siyığı bulup kalsa, kanda kılgılık endi. Kanda kılattuk, başka kagenini köremiz. Padişahsız çirik yığığa kanda kuruş kılıdu de, demsen. Bu çakta Niyaz Kerizek boğay yeni gepke arlaştı. Eni şu çakta asmandın topan yağıdu. Topan diyen nime aksi? Dəb soru dey sarmısaq boğay düşənmək unundun. Mən nədim biləy? Topan diginin xuddi kumdın yeni baş götürüb çıqqan yərmədik edək bir nəsi boz gerək? Mevlana Şeyh Celaleddin Ketikinin deyişcə, Uğan Tanrı dəb atılıdığan Asman Tanrısının zımındiki adəmlərgə qəxir qəzibi tutqanda topan balası digən bir nimini əvətib cəzalarmış. Xuddi hazır qıdək yer zimini qurtub taşlab asmandın kum yağdırarmış. Topan, bəlkim aşu Allah'ın qəxri qəzibidin yağdırılğan kumnın ismi boz gerək. Ya Tanrım, özən panayında saqlıqaysan bizni. Kitik şəhərdin 10 yıldın buyan üzülmək qurğaqçılıq boluvat qalıqı əsildə uğan Tanrı edəb atılılğan asman Tanrısının qəzibidin bolğan işkəndə. Barakallah, əmdi tapdın. Qarabaxşı Mevlani Şeyh Celaleddin Ketikinin eytişcə, bunundan nəcimin yıl ilgiri ötkən Nuh aleyhissalam digən katlı peyğəmbərinin zamanıdır mı? Muşundaq topan balası yüzbərgənkən. O çağda Niyaz Kerizek buvay gepini texi tügətmək turatdı, Baymurat digən yeni bir buvay gepke arlap qaldı. O çağda asmandın kum yağmabdikən,
Бәлкі ер зімінні лөмілдәп су бесіп кетіп тіген. Баймұрат бұвайның дегенлеріні аңлап, башқы бұвайла вәхімі егендәк болышып, қымырлышып қойышты ию, үн чықармады. Бұ чағды бірсінің. Құм көчуатыду, деп әнсізлік ішіде бақырған авазы аңланды. Андын ұныңғы қошылып, башқа адамларының мұ қатты қодықыш вә үмісізлікі толған вәхемілік бақырған авазлары түшмі түштін аңылышқы башылды. Халайы, қичыңлар, құм көчуатыду, асмандын құм иғуатыду, әнді қашмысаңла, ішчатап. Кішілерінің вәхеме, үмітсізлік ішіде бақырашқан авазларын аңлыған бұ кардан бұвайлар әнді растылы вәхемеге түшіп келішді. Вә чүчіп орынлардын тұрышты да башмақ кәшілерінің түшіп келішіғымы қармай, өз өйлеріге қарап, ирғанлап үгіріп кетішді. Өрметлік оқырмен, мұәліпнің бұ ерді сөзіні тоқтытып, Дикитыңызны, шәхірей кетіхіне құм басқалық вәқәстін, юқырыда сармысақ бұвай етқан бары селедіке чоң еға үстіге бұрышыңызғы рұқсат қылғайсыз. Бұның үшін сөзіні баштын башлашқа тоғыры келеді. Миладия 1225 жылы бүйік істілачы Чингіз хан өз өкімраллықы Құяш Патмасымен деп аталған бипаян кәң жайларыны өзінің жучи, Чағатай, Өгедей вә Тулы қатарлық төт ұғылға бөліп бәрді. Бұ сұйыр қалдықлар тарықта Қыпча қалдығы, Чағатай қалдығы, Өгедей қалдығы вә Әлхания қалдығы деп аталған айрым-айрым халда төт қалдық болып құрылды. Тұғлық Түмірхан, Абдували Айып, 81-ci бәттін башланды. Бұ ерді сөз пәкәт Чағатай ханлықы үстіде болуатқалығы үшін башқы ханлықлар үстіде тоқталмаймыз. Чағатай ханлықы адетті Чингіз ханның ikinci оғлы Чағатайның сұйыр ханлығыны вә бұл сұйыр ханлыққы тихләнген хакимиетінің намыны көрсетті. Шу чағларда Тәңіртағының жәніп шималыды ки кәң зімін бұл ханлыққы тәвә еді. Шәріқті бұ диярның Қучу ұйғыр елі вә маңлай сөйер деген қысмы жәніпті Қашқар диярі, Пәрғана, Бәдақшан, Кәшмір, әтті Памір әтраплары шималда Алтай, Еттісу, Илі Мінлақ вадісі, ғарыпті Мавара Үнхайыр, Бәліқ, Құндыз қатарлық бипаян зімін Чағатай халықығы қарайды. Чағатай ханлығы өз пайтақтыны әң дәсләпті Илі вадісідікі қадымқы заманда Құяс деп атылыдыған азырқы Қорғас тәвәсідікі алмалықты құрды. Вә өзі вапат болып кетіштін сәл елгері ханлықның ғарбі қысымыдікі Мавара Үнхайырны мұңғылларының Барлас Сұлдыз ұрығыға, ханлықның шәрқи қысымыдікі Маңлай Сөйәрні мұңғылларының Доғлат ұлысыға сұйырғал қылып бәрді. Маңлай сөйер жәніпті бүтін Хотан, Чарқылық вадісіні, шындақла бүтін Қашқар диярыны, шәріқті Ақсу, Чалышқы қатар болған жайларыны, ғарыпті бүтін Пәрғана босталықы білен Бәдәқшанны өзіштегі алыдыған кәң зымынның намы еді. Кейінші Қашқар Ақсу босталықы мәқсус Доғлат қабелісінің аты мұрас зіміні болып қалды. Миладия 1241 жылы Чағатай хан алмалықта вапат болды. Оның аят вақтыдекі қарары вә мұңғылларының чоң ханы Өгедейнің қолышы білен Чағатай ханның нәвірсі Қара Илаку болысы Чағатайның тәқтігі варысты қылып Чағатай ұлысының ханы болды. Бірақ Миладия 1246 жылы Өгедей хан өліп кеткендін кейін, қары құрымды чақырылған құрылтайда Чингіз ханның тоқал ханышыдың тұғылған Көйік хан мұңғылларға чоң хан болып сайланды. О, Чағатайның тәқтіге Чағатайның оғыллары варыслы қылмай, нәвірлерінің варыслы қылышы ясақ сығмайды деп есаплап, қара хила күні Чағатай халықыны тәқтін түшірбәтті вә Оның орныға Чағатайның 5-ci оғлы Есу Мүңкіні Чағатай ханы қылып тіхледі.
Миладия 1248 жылы монголлардын чоң ханы Көйүк хан Карыкумда өлүп кетти. Миладия 1252 жылы Карыкумда чакырылган курултайда Толой ханнын мөңкөй дейдиган бир оглу монголларга чоң хан болуп сайланды. У тахтке чыкпла бурунку чоң хан Көйүк тарпидан тахттан түшүрүлгөн бурунку Чагатай ханы Кара Эла күнү Еңбаштын Чагатай улусунун тахтыга чыкарды. Тахттан махрум кылынган бурунку Чагатай ханы Есу мүмкүн тагдырга тен берместин топулан көтөрдү. Бирок топулан мүмкүн хан тарпидан тезли тынчтылды. Bu məskillərdə Çağatay xani Qara İlaqı ölüb gedib, təxtdə onun çoğun xudini Ərginə xatun müaqqət xan bulub oldurdu. Miladiyə 1259-ci ili çoğun xan Mönkü xan ölüb gedgəndin kiyin Çingiz xanının Arıq Boğa Qublay deyən nəvirləri otursa da kəskin təxt talışış körüşü yüz bərdi. Әр ikki тарап бу күрәштә Чагатай улусыны сәл чаглашка булмайдыган күч тәп исәплап, уларның куллышыны кулгы кәлтүрүшкә тырышты. Арык буга Әргинә хатынның орныга Чагатайның Аргу дигән нәвирсенең Чагатай ханы булышны куллады. Миладия 1260-нчы ел Аргу Әргинә хатынны Алмалыктан куглап чыгырып, Чагатай ханлыгының тахтыга рәсми олтырды. Kublaymu Çağatay xani Arxunun qolışığı erişiş üçün onun xallıq səltənidini itiraf qıldı. Bu çağda Kublay otturu tüzlənlikdə qurulğan Monğul Yuan sulalısının xani bolub, təxtkə oldurğan Wen və Yuan Shizu nami bilən bütün iqlimda hüküm sürvatqan idi. Şuna Arxu xan Arıq buğadın yüz örüb Kublay xan tərəbkə ötüb getdi. Миладия 1266 жылы Арык буга Кублай ханга каршы исян көтүргөндө Өгөдөй хандын нәвриси Кайду ханлыгынын гарби кысмында унунга аваз кошуп исян көтүрдү. Чагатай улусунун ханлык тахтыга кимге садык ханзадасынын варислык кылышы әмилиятта Арык бугу менен Kublay xanının arısıdaki kiminin Monğullarga cümleden otur tüzlanlıkke çoğun xan buluş təqdirinin bəlginişte naiti çoğun rol oynaydı. Arıq buğa bilən Qaydu ikisi Miladiya 1266-cı ili ahırda Mübarək Şah digən bir xan zadını almalıqda Çağatay xanlıqının təqdigə yöləb çıxardı. Yuan Shizu Kublay xan bunun bunu asiliqnin alamiti dəb hesablab, dərhal Çağatayının Bıraq xan digən bir nəvrsini Mübarək Şahdın Çağatay təxtini tartıviliş üçün töt dümən ləşkər bilən şəhri ketikini besivilişqə əvətdi. Şəhri ketik məşhur Yipək yolunun cənubi bölüki hesablanğan büyük qum yolu üstüdəki mühim bir qələ idi. O, tarixdan tartıb uruşda iki tərəb cəzmən talışıdığan mühim ötkəl bolğaşqa Yuan sulalısı qoşunlarının şəhri ketiki kilib uğruluşu Arıq buğa bilən Qaydunun planını bitçit qılıb taşıldı. Şuna Qaydumu şəhri ketikini Kublay xanının qoldan tartıbiliş üçün şəhri ketikə ləşkər tartıb kəldi. Bıraq, İsyançı Xanzadə Qaydu ləşkərləri bilən şəhri ketikə o da töt qətim tigiş qılıb baqqan bolsumu, əmma şəhərini zadılı alalmadı. Bir günü amalsız qalğan Qaydu özünün Arxan digən yerdiki barqahida qandaq qılışını bilənmək beşinin işçimu teşimi qetib oltıraddı, növkərlərdən birisi xan çidirgi kirib, onunğa şəhəri ketik padişayı Daniş Şahının aldıdın ayğaqçı kəlgəlikini xəbər qıldı. Qayğı növkərgə ayğaqçı kirsun dəb icazət bərdi. Bir azdın keyin bir uyğur tərsasi xan çidirinin işigidin asta kirib, qayğıqa, qayduğa igilib təzim qıldı. Qaydu onunğa nemi vəcidin kəlgən adamsən deyəndə qılıb qeşini yimirib qoydu. Uyğur tərsasi dəb atalğanlar şu çağda İslam dinini qubul qılışqı unumağan uyğurlarını körstətdi.
атағлы ханзада Қайдухан тәңри ләшкәрләрне башлап бу ерге келгенден кейін деди илқи тәрса чаң қағыдак чаңылдап сөзләп турып. Хөрмәтлек даниш шах һәр кытымкы ибадәтедә силенең мубарак исемләрен атап турып, илаһим бутсатва вә бүткүл асман тәңирләре ханзадының ишенә оң кылгайсызлар. Ул дәһирләрнең җазасын бергәйсызлар дип дуа тавалават кылып, җанның оңышлык булышын, ханзадының ише оңдан килеп, дәүләтенең зияда булышын, düşмәннәрне яңып Yer bilen yeksan kılıp kaydışını Budsatva ve asman tanrılardan etdiyendin keşkice ibadeti de baş götürmesin telavatıdı. Danish Şah özü obdan mı? Dep ayğakçının sözünü üzüp taşıldı kaydı. O mağa ibadeti de budka baş uruştun başka yeni kandak yardan berişini oylavatıdı. Şehir işçi de Kublay'nın leşkerlerge kim serkerdi bulup turvatıdı. Ханз адамге мәлім болғай ке, деді Даниш шахның айғақтысы дәрхал қайдуының сөзіге жауабын. Шәһәрдегі моңғол қошынларға Құблай ханының орын хадан деген сәркәртісі басшылық қылуды. О, мижазы толымы осал, қылған сөзінің тайыны жоқ, яки қылған ішінің үнімі жоқ бір адам екен. Даниш шах дегенні көзге іліп мұ қоймайды. Қол астыдікілерге мұ, интайын қатты қолық қылуды. Әмма O, uruş ilmiga bek pishiq adam ikan. Mongol lashkarlari silarning shaharga qilgan 4 tapqurli hujumlarni ashu O'rin Xadan degan sarkardining tuzgan plani bo'yicha bitjit qilgan. Hozir shahardagi mongollar sizlarga umumiy hujum qo'zg'aymiz deb jiddiy tutish qilyapti. Ayg'oqchining bu so'zini anglab, Qaydunning yuragi oqqandek bo'lib tatirib ketdi-yu, darhol o'zini o'ngishib oldi. Ve turnudun ya savul koysan, beşiğinden van çoğun ketmez degen bana şu da, dap odun şüp koydu da, cim bulup kaldı. Aralıkta bir pes sükut hüküm sürdü. Daniş Şah seni menin aldımğa nemi vazifeler bilen evetdi, şunu et, dedi kaydı sükutunu büzüp. Hürmetlik Xanzadamge məlum bolğay ki, Daniş Şah etdi, Xanzada kaydı xan əmdi, şəhərge ləşkər bilen hücum kılmağay. Çünkü şehirge her kancı tigiş kılgını bilen bihuda avarı bulur. Şehirge pekat ot arkalıkla hücum kılıp kırgılı buludu. Kaydu teaccüb işçi de keşini kütürdü. Ot arkalık? Ot bilen kandak hücum kılırken ben. Şehri ketkinin öyleri yağaçtan kurulgan. Şuna kişiler adette sudun yer tevreşten korkmaydı. Ot getiştin bak korkudu. Әгер ханзадам сіз амал қылып читәнләп селінған бұ өй имаратларының бір қысымыға от құйып көйдір етәлісіңізла, қалған қысымының еніп кетішіге шамал ярдам қылыды. Қайду айғақчының сөзіні аңлап күлді. Мән ләшкәрлерім білән төт тапқыр ұжым қылып мұ шәрі кетікке еқімі келәлмеген тұрсам, шәрінің ішчілікі өйлерге қандақ от қойғылы болыдген? Бұның чарысы асан, деп күлді айғақчы мұғамбарлық білен. Ә, қандақ асан, деп сөріде оныңдың қайду тақасызлық білен. Неме, Даниш Шахның шәріні елішті оптан чарысы бар оқшымамды? Даниш Шах етті ке, хазыр, қыш пәсілі, юқыры күн бітіш тәрәптін шамал көп чықыдыған пәсіл, деді айғақчы пичірлап тұрып. Шуңа, Даниш Шах сізіне шәһәрнің юқыры күн бітіш тәрпідге қилын тұғырақлыққа от қойсын. Шында қылса, кичікіні от му алемні қаплыған чоң янғынға айлынды да шәһәрні тәслім қылмақ му оңайғы тоқтайды дейді. Қайду, айғақчының көрсәткен әқліні аңлап, бір хазағычы ойлап олтырып кетті. Ахыр. Барыкалла, Даниш Шахның көрсәткен бұ әқлі хақиқаттан қарғы ярайды. Деп вақырап кетті. О, өзінің хошаллығыдың орындың сәкіріп тұрып кеткеніне тұймай қалды. Шында қылып миладия 1266-лі қыш күллерінің бірді шәхірі кетікінің падишайы Даниш Шахның биваста әқіл көрсетіші білен өгедейнің нәвірсі қайдуының азғандығы қарар ғайыға шәхірі кетікіні Құблайның қолыдың тартывеліш үшін Осми Тарым вадысыдығы қадымқы заман тарихыда инсанлар білен тәбиет отырсыдығы тәби таңпыңлыққа кән көлемді бұзғыншылық қылышының
tunçi zəhərlik pilani manı müşündaq tüzüldü. Ətsi qaydunun ləşkərlərgə, qollırğa, tunguz yığığı çılanğan otqaşlarını ilişib, şəhri ketiknin qərbi şimaldiki qilin toğraqlıqda pərman boyca ot qoyuşqı kirişdi. Küşlük qərbi şimal şamılıda ot höl quruqnı tanlı köydürüb, asta-asta qərbi cənub tərəbki qarab kiniyişki başladı. Çon qumluqnın təbi tosqi bolğan san-sanaqsız qədimki toğraqlar pələk kötürülgən ot yalqını da çaraslap köyüb külgə aylandı. Uzaq ötmək həmmini dəm tartıb rəhimsiz ot əjdəhasının arqısı da heç qandaq qiya ösümlük qalmağan taqır yer qarayıb, halsızlanıb yetib qaldı və cənubdiki payansız zimini besib yatqan qum əjdəhasının özünü yalmab yütüşüğa sükut qılıb turuşqa məcbur boldu. Bıraq, dəhşətlik yanğında şəhəri ketikinin təbii tosqı bolğan payansız toğraqlar köydürüb, kül qılvitilgən bolsumu, əmma qaydu quşunlarının şəhəri ketikini ilişiğa onun qılçımı yardımı təqmidi. Ahri, qaydu arxan digən yerdiki qarar qahidin çekinişki məcbur boldu. Miladiyə 1269-ci ili qaydu Burak xanı zəhərləb öldürüb, Çağatay xalqının səltənətini özünün çangılığı kürgüzü aldı. Bıraq, bundaq reallıqqa sükut qılıb turalmağan Çağatay xanzadıları tüşmü tüştün qozğulub qayduğu qarışdırışdı. Miladiyə 1301-ci ili qaydu ölüb ketkəndən keyin Ögədəy xanlıqıda qatdıq davalqış yüz bərdi. Qublay xanının nəvirsi Timur dərhal Burak xanının oğlu Dovanı qollab, onu Çağatay xanlıqının təxtigə yöləb çıxardı. Miladiyə 1309-ci ili Dova ölüb ketkəndən keyin onun Kəbək digən oğlu Çağatay xanlıqının xanlıq təxtigə oldurdu. Bir yıl ötkəndən keyin Çağatay xanı Kəbək qurultay çağırıb, şu çağda Afganistanın Qəznə digən yeridə turvatqan aksi İsən Buğa xanı Qiyas yaylıqıqı çağırtıb kelib, onun ornini onun qoboşdub bərdi. Miladiyə 1310-ci ili Ögətəy xanlıqı münqəriz boldu. İsən Buğa xan Ögətəy xanlıqının ziminini Çağatay xanlıqı qoşu alğandın keyin, Miladiyə 1314-ci ili Yuan sulalısı bilən Çağatay xanlıqı otursa da rəsmi uruş partılıdır. Miladiyə 1320-ci ili Çağatay xanı İsən Buğa xan almalıqda vapat boldu. Bu çağda qaytadan Çağatay xanlığının təxtigə oldurğan Kəbək xan Çağatay xanlığının qərbi qismidiki Mavhərə Ünhəyərgə hökümranlıq qılvatqan Barlas Aqsoňaklarının arzusu boyuca Çağatay xanlığının paytaxtını xanlığının şərqli qismidiki Almalıqdan xanlığının cənubidiki Səmərqəndki yötkidi. Bu iş Çağatay xanlığının şərqi qismidiki Eli Minlaq, Yetsu vadilərğa və Tangırtağının cənubidiki Qəşqər, Aqsu vadilərğa hökümranlıq qılıvatqan Doğlat Aqsoňaklarının qatdıq qarşılığını qozğab qoydu və bir bütün Çağatay xanlığının parçılınıb ketişigə bivasitə səbəbçi boldu. Hörmətlik oqurman, müəllif Barıs yilidiki çoğ yığanın aldı kəynidi gözbərgən zor vəqələ haqqıdiki sözünü müşi yərdə toxtududu. Əmdi diqqtınızni yenə şəhəri ketikini qum basqallıq vəqəsigə buraşqı ruxsat qılğaysız. Qaribi cənub tərəbdən çıxıvatqan qurğaq çöl şamılı peşindən ötkəndən keyin texim küçü işgə başıldı. Koçılardaki kişilər qədəmlərini tezlitib, öylərgə qarab aldıraş menişdi. Bıraq, çöl şamılı arqısıdın qum topunu həydəb ularqı yetküzüb kəldi. Cahanni bir pəstila qum topu qaplab, ətrafını körgüsüz qaranqılıq besib kətdi. Qotanlardaki kalılar ənsiz mörüşüb, qoylar mərəşgə, iştilar qavaşqa, toxular vaqsız çıllaşqa başladı. Dalalarda otlap yürgən mal çarvılar iyilərinin tosqınığı boysunmasın, hər tərəbki qeçib zadılı tutuq bərmək yürüş etdi.
boran barğansırı küçüyüp atatdı. Köçelardaki adamlar boranğa arqısını qılıp aran aran menip ketip atatdı. Xuddi quyuq lay sudak şamal bilen billi dolqulanıp asta asta qumlar siljimaqtı idi. Şehrinin sintaş yeytilgan asaslıq köçelerinin yüzünü qilin bir qavat sarğuç qum besip ketken idi. Şehrinin ilgirki kaynak mənzirsidin hazır heç nəmi qalmağan. Ətraf Göristan cimcitliğiği çömgen. Oyla arallardaki gül giyahlar susırap çiçek atkan gülleri soluşuşka başlıgan idi. Bugün baldırlı gügüm düştü. Kişiler öylerge çırak yandırıştı. Taladı şamal tekimi küçüşke başladı. Boran asmandın kumni yamğurdak tükü atattı. Kişiler ışık tönlüklerini mehkem etip bikini vilişkan idi. Şundaqdı mı kum xuddi kelgün sudak işinin yoçuklardan öyünün işçige ekip kırıp atattı. Ədisi tan atkanda boran toxtıgan top tumallıq asman süzülgen idi. Bir az soqıp turgan selkin şamalını hesapka almaganda yer cihan cimcit ve yup yoruk idi. Lekin bütün şehir, bağ hoylalar, köçe əgünler, heyvetlik kasır saraylar, egiz kaşana imaratlar, hatta Zeyur Şahının qilin sepil bilen orulgan heyvetlik ordusu mu bütünlük tam kum astıda kalgan. Tünügünki kaynak hayati küşke ige ketik şehri orunda bugün katmukat egiz kum barxalları peyda bolgan idi. Etrap görüs tallıqtak eğir cimcitliği çömülgen. Hayatlıq şami bütünlüğe yenip tügügen idi. Əsildeki Registan çetigi çaylaşkan cami məsciddin orunda nahayeti zor bir kum barxını peyda bolgan bulup, məscid munarının uçi bu kızıl qiyamet paciyasıya zadılı çidap turalmağandak kum astıdan dingiyip çıkıp turatdi. Tönü günki karamet mənzirlik, nahayti çıraylıq kaşana imaret, heyvetlik qasır sarayları, soğudu setiq pazarları bilen kün pitiştiki Çin macin, xotendin ta ki kün çıkıştiki İdiqut Uyğur eliye kadar məşhur bolğan qadimki şehir ketiknin orunda əmdi kum besip bütünlüy veyran bolğan körünüş tamamen özgür. Cansız tenge aylangan bir ölük şehir peyda bolgandı. Tağdak dövülengen kum donlarının üstü de bu balayı əzimde ölmeyi aman kalgan erler, ayallar bilen düğdüyüşüp turuşatdı. Muşu bir keçidiler ular özlerinin kan qerindaşlardan ayrılgan, hemisi öy makansız kalgan idi. Ularının palasları, kaç kumuşları, kumğat çaycuşları turatdı. Bu, paciyalik mənzirini körgən hər qandaq adamının işçi seyirilib kitatdı. Kum basqan şəhər ketik, hazır mı kumnın astıda məngülük uyqığı kətgən bulub, bəzi vaqtlarda şamal kumni uçurub kəsə, munarının və gümbəslərinin uçu körünüb qalıdı. Köpligen öy ve hoylular mı içilip kalıdı. Köpünce öylerinin işçigi kirse, hemme öy esvapları ve öy ilgisinin ustıhanları kurup çırıp yatkallığını körüşkü buludu. O yerdeki köpligen cansız nersiler elimi nuhsansız halda turvatıdı. Demek, şuncu uluq ketik şehri kumnun tigidi kılıp, izi tarih bitidin mengülükke öşdi. Cami məscidinin mənzini Şeyh Sahabidin başqa yurttaş yarənlərini başlap Məvlani Cəlaldindin. Ketki istiqamətdə oldurgan öyə yetib kəldi. Kördü ki, Etikab xanının pəqət öqzisilə körünüb turubdu. Bu öy üç tərbidin ta ki öqzi geçə bütünlək qum astıda qalğan bulub, pəqət kün çıxışqı qartılıb içilgan röcək tərbilə uçuk kalgan idi. Koru temi bilen koru dervasi pütüllay kumnun astıda kalgan idi. Mevlani Şeyh Celalıdın ketki istiqamette kılvatkan etikap xanığa pekat kum barxanları arqılıqla kelgeli bulatdi.
Şeyh Şahabdinlar qum barxanları arqılıq menib etikap xanığı yıqılab kelişdi və Şeyh Hazretləri qayarda silik dəb vaqıraşdı. Bu çağda etikap xanının işçidin kimsən, bu vaqırgan Şeyh Şahabdin misən? Digən avaz anlandı. Mevlani Şeyh Celalıdın ketikinin avazını anlab, künlü tınğan Şeyh Şahabdin dərhal, hə, mən bu, bu Şeyh Hazretləri, mən şu, Şeyh Şahabdin bulur mən, dəb cavab bərdi. Mən bu yaqda, yaratqıcı igəmgi şükür, bu pani gördə, qocizadə ərşidin bilən bir özüm tırk oldurubdimiz, pəncirini süründürüb, bizni tartıb çıxır vəlinlar. Bu çağda Şeyh Şahabdin əmraqlarına etikap xanının kün çıxışı qartılıb içilğanı rojikidiki pəncirlərini sunuruşqı buyurdu. Kişilər dərhal pəncirlərini putları bilən tipib sunduruşdu. Bu çağda rojikinin içindən məvlanı Şeyh Cəlaldın ketikinin beşi göründü. Şeyh Şahabdin və başqa əmraları aval ərşidin qocini, onundan keyin məvlanı Şeyh Cəlaldın ketikini qoludun tutub, qum astıda qalğan öyünün içindən tartıb çıxırışdı. Şeyh Şahabdin və həmraqları Məvlanı Şeyh Cəlaldın ketikini qoltuqudun yöləb turğuzdi. Onun topçan bilən bulğanğan çırayı tutulğan, könlünü qayğı ələm qaplıqan idi. Kecə qocizadəm bilən billə ibadətki məşğul bulub oldurğan idim, dedi o yərgi qarğınıca. Taladı birsi, aq yığın yığvatıdı, dəb vaqırdı. Talağı çıxıb qarsam, asmandın qarğı oxşaş bir nərsi çüşüvatqan ikən. Qolumnu onunğu tutub edim, onunda nən deyən nərsidən əsərmi yox. Şu çağda bildim ki, Allah Taala qəhr-ı xəsibini şəhəri ketiklərinin bişiğa asmandın topan balası yağdırıb cəzalavi tübdü. Demək, tünögünki cümə namızı da minin sizlərgə aldın ala bərgən bişarıdım Allah tallahının qəhru qəzibini məqbul bulub, zımınğa qum bulub yeğibdir. Bunundan bilsanla buludur ki, Allah həmmigə qadırdır, üstümüzdə həmmigə ibrət közü bilən qarab turğucudur. Digənləri bərhaq, Şeyh Həzrətləri, dəb onun sözünü maqul edir Şeyh Şahabdin. Tünü gün cümə namızıdın yanğanda mən həzirtimdən izni alğandın kiyin bir zürüriyyət tüpəyli şəhərgə qayt kirgən idim. İşini urullab bulub yenişimdə camə məsticinin aldığı kilib qapdı mən. Könlümdə xoşluşu süpütüdə ən axırqı xubdəngə bir əzan uqudəy dəb oylab məsticinin münarığı çıxdım. Namaz xubdəngə əzan uqudib kördüm ki, asmandın qarğı oxşaş bir nəsi yeğvitibdü. Əmma onun da nəm yox. Əzanını tamam qılıb, bir az turub, əsalat namaz xubdən dəb iki qədim toludum. Onun dinkiyin munardın düşüb qarısam, munarının işki itilib qapdı. Mən çıxışqı yol tapalmay, yəni qaytıdın munarının üstüki çıxdım. Qarsam qum yəni yeğvitibdü. Şu tariqədə bütün şəhərini qum besib getibdü. Bir saat tək vaqt ötüdü, munarının üstüdün közümge yer yıqın köründü. Mən cəzimləşdirdim ki, munarının üstüdün yeryüzünün arlığı bir adam boyu qapdı. Şunun bilən mən munardın özümünü yergi taşıldım. Yerim keçigicə yurtdaş yaranlarını izləb tepib, bugün ətdiyəndə həzirtimizni izləb bu yergi kəldiq. Elim o, rizqimiz üzülməbdikən, həzirtim və qocizadəm bilən saxsalamət didarlı şalıdıq. Onun digərlərini anlab, Məvlanı Cəlaldın ketiki. Tənri Allahının qəzibidin hiraq bolğan yaxşı, dedi. Şeyh Şahabidin və həmraqları Məvlani Cəlaldın ketikinin sözünü anlab, başlarını iqişkinəcə sükut işçidə cim turuşdi. İyi yaranlar, şükür qılğaislər, dedi Məvlani Cəlaldın ketiki arlıqdiki eğir sükutunu buzub. Bizlər hər nə bolsumu trik turubdimiz, başqalar bolsa tamamən qum topunun astıdı qilib haləq buluşdi. İyi Şeyh Şahabidin, o Şeyh Şahabidin'ı müracət qıldı. Ləbbəy həzirtim, tapşırıqlarını uğurlaşıq təyərmən. Ey Şeyh Şahabidin həm başqa yurtdaş yarəllə, sözümgü qulaq salğa islə,
bizler emdi fiski fucur, günahi kibirgi pitip, kasavat baskan bu, lanet gerdi, şehri ketikten derhal ketmekimiz lazımdır. Ey yaralar, kays taraf gümansak bular? Bu müşküllikni Hazretin bir sili özleri el kılmızla bizlerinin aklımız asla yetmez, dedi Şeyh Şahabedin. Hazretim, sili kays tarafki başlısla bizlerimi şu cayğı berişka perman bardarmız, deyişti kalgan hemrahlarımı onun bilen tenla. Mevlana Celaldin ketki onlarının cevabını anlığandın keyin. Ondaq bolsa sizler bir pes tahir kılıp turğaysızla, mən qıbliga təvəccüd kılay. Təvəccüd, yani yüzlenmek, karmak degenini bildirdi. Ervahi Tayyibədin qays tərəpki berişka ruxsat kılınsa, şu cayğı baraylı, dedi de neyraq berib, qıbliga qarab, mərəqəbə. Mərəqəbə cəndə dərvişlərinin üstü kimini köstüdü. Üstüdü oldurdu. Bir saat ötkəndin keyin, Mevlana Celaldin ketki Mərəqəbə üstüdün turup Şeyh Şahabidin və sahabilərinin qışığı kəldi. Ey yarallar, mən Mərəqəbə üstüdə qıbligi təvəccüd qılıb oldurğunumda könlümdə ayan buldular ki, Hazreti Mustafa sallallahu və səlləm demək ki, və Hazreti Burhanidin qılıç Hoca İmami Hazret Ebu Hafiz Keburi bilen billa cemi 7 uluq kişi köz aldımda turubdu. Mən uluqlarga dərhal salam bəca keltirdim. Bu çağda Hazreti Muhammed Mustafa sallallahu ve sellem iyi perzen, sizning himmetinizge rahmet. Bu şehir istanını nabut kılmağan bolsunuz, atı boğunuz, Kaşkar ziminni billi kuşup, Pütkül, Mongolistan, Mavara Ünhayer ziminni öz mezhepigi kirgüzüş niyetide idi. Şuna sizlerini bu tarafke evetken eduk. Ey perzen, emdi Allah Tallanın karameti sizlerde zahir bulur. Siz kutup evliya makamığı yettiniz. Emdi sizler Erdavil, yani Ahsu şehrige birinizler. Sizlerini Hudayi rızkınlar aşu yerde niyaz kılıp berduk, dedi de közden gayb oldu. Bizler endi şehri Erdavil'ı berip, aşu tarafki çiçilgan Hudayi rızkımızni izdep tepşimiz lazım. Mevlana Şeyh Celaleddin ketki sözünü tügütüp, kolunu igiz götürüp, üllük dua kıldı. İlahe amin. Bu çağda Şeyh Şahabedin və başqa həmrahlarımı onun bilən tən duağı qol götürüşdü. İlahə amin. Bu çağda qum barxalları üstüdə Mevlana Şeyh Celaleddin ketkinin caranlıq qıraat qılğan avazı yağrıdı. Nəzim, nəci yıl kəsib ətduq ilim və hünər, nəci yıl qoğlaşduq zər bilən zivər, aləm sırlırdın bolğanda agah, Hemmi işini taşlap bulduk kalender. Pur yaveli.